Salam hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natavan Abbaslıdır. Naxçıvan Muxtar Respublikasının sabiq daxili işlər naziri Əhməd Əhmədov həbs edilib. Əhmədov mənimsəmədə ittiham olunur və məhkəmənin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib. Ölkəmizdə ordu quruculuğu ölkə rəhbərliyinin daim diqqət mərkəzindədir. Şanlı ordumuzun nailiyyətləri Milli Məclisin iclasında da yüksək qiymətləndirilib. Bunu Milli Məclisin sədri Sahibə Qafarova parlamentin bugün keçirilən plenar iclasında deyib. Onun sözlərinə görə hərbi qulluqçuların təminatının yaxşılaşdırılması ölkəmizdə həyata keçirilən sosial siyasətin əsas istiqamətlərindən biridir. Bu yaxınlarda hərbi qulluqçuların maaşlarına müddətli əlavələr edilib. Bu qərar zaman tələb edən bir prosesin nəticəsində qəbul olunub. Onların problemlərinin həlli bundan sonra da dövlətimizin diqqətində olacaq. Son günlər ölkənin ət bazarında böhran əlamətlərinin yaranması haqda yazmışdıq. Bir daha xatırladaq ki, Qida Təhlükəsizliyi Agentliyi və onun sədri Qoşqar Təhməzinin absurd qərarları əhalinin ətlə təminatını sual altına alıb. Qeyd olunduğu kimi, aktanın qərarına əsasən müxtəlif ərazilərdə xüsusi heyvan kəsim məntəqələri yaradılıb və qəssablardan heyvanların məhz həmin məntəqələrdə kəsilməsi tələb edilir. Bu zaman qəssablar hər kəsilən heyvan ətinin 1 kilogramı üçün 1 manat ödəməlidirlər. Daşıma xərcləri də bunun üzərinə gəldikdə, ətin bahalaşmasına aktanın məlum qərarının birbaşa təsir göstərdiyi açıq görünür. Bu şərtlərlə aylıq məsrəflərin 1500 manata çatan qəssablar bildiriblər ki, bu işin də çarəsini tapıblar. Onlar aktanın əməkdaşlarına aylıq 500 manat verməklə heyvanları əvvəlki qaydada kəsməyə davam edirlər. Yəni, akta nümayəndələri qəssablardan aldıqları 500 manatın qarşılığında qurumun haqqında danışılan qərarının pozulmasına şərait yaradırlar. Digər tərəfdən qəssabxanalarla yanaşı restoran və kafelər də aktanın baskısından kənarda qalmayıblar. Təsəvvür edin, agentliyin əməkdaşları kafe və restoranlara girir, oradakı ərzaqları yoxlayır, mütləq bir səhv taparaq müəssisəyə 1700 manat cərimə yazıb gedirlər. Çox maraqlıdır, əgər yaşayış müəssisələrindəki ərzaq standartlara cavab vermirsə, akta həmin məhsulların bazarlarda satışına necə icazə verir? Əldə etdiyimiz məlumata görə bazarlarda satışına icazə verilən ərzaq məhsullarının yoxlanışı tam formal xarakter daşıyır. Daha dəqiq desək, akta əməkdaşlarını görən ticarətçilər istənilən məhsulu satışa çıxara bilirlər. Vətən müharibəsində qəhrəmanlıqla vuruşaraq yaralanmış qazimiz 5 ay komada qaldıqdan sonra vəfat edib. Zamin Balakişiyev bugün Sabirabad rayonunda torpağa tapşırılıb. Qəhrəman şəhidimiz Laçının azad olunmasına görə medalı ilə təltif edilib. Müalicə şəraitində olan qazimizin həyatını xilas etmək mümkün olmayıb və o, şəhidlik zirvəsinə yüksəlib. Zamin Balakişiyev 2019-cu ilin aprel ayında hərbi xidmətə yollanıb. Hərbi xidmətdə olduğu zaman vətən müharibəsinə qatılıb. O, bir sıra uğurlu döyüş əməliyyatlarında, xüsusilə də Suqovuşan kəndinin işğaldan azad olunmasında yaxından iştirak edib. Allah rəhmət eləsin. Mərhum xalq artistinin bal evində qarət olub. Xanımı açıqlama verərək bildirib ki, bu barədə hələlik heç nə demək istəmirəm. Fikrimi toplayıb danışacağam. Hələ ki, gizlədirəm. Aktyorun həyat yoldaşı Rəhmə Nuriyeva bunu Yeni Çağ açıqlamasında bildirib. Yaşar Nurinin Novxanda yerləşən bağ evindən şəxsi əşyalarının oğurlanması ilə bağlı xəbər yayılıb. Rəhmə Nuriyeva Yaşar Nurinin ev muzeyi olmadığını da bildirib. Birincisi, Yaşar Nurinin ev muzeyi yoxdur. Onun əşyalarını və fotolarını bağ evində drellə deşib divara vurmuşam. O bağ evi də hazır deyil. Yaşar xəstələndi, yatağa düşdü, tikə bilmədik. Niyə yalandan yazırlar ki, ev muzeyi? Ev muzeyi dövlət tərəfindən yaradılır və işçiləri də olur. Hələ bir dəfə də olsun Mədəniyyət Nazirliyi bizimlə maraqlanmayıb. Bakı şəhər sakini 25 yaşlı Eyvazov Əliəhəd xəstəxanaya bədənin müxtəlif hissələrinin yanıq xəsarəti ilə daxil olub. Əliəhəd Eyvazov ilkin ifadəsində sevdiyi qız tərəfindən üzərinə spirt tökülərək yandırıldığını deyib. Xəstəxanadan verilən məlumata görə Əliəhəd Eyvazova ilkin yardım göstərilib və müalicəsini davam etdirmək üçün Bakı şəhərinə göndərilir. Eyvazovun anası Sevil Eyvazova bildirib ki, martın 7-sində Bərdə rayon sakini həkim Natiq Məmmədov Əliəhədə
zəng edərək onu Bərdəyə çağırıb. Deyib ki, gəl kişi kimi söhbət edir. Natiq onu restorana aparıb, spirtli içki içdirib, sonra da evinə aparıb. Sevil Eyvazovun iddiasına görə orada Natiq Məmmədov və qardaşı oğlu Orxan Ələhədin qollarını tutub, qızı isə butulkadan yanar maye tökərək onu yandırıb. Sonra isə qız və anası Ələhədin qollarını tutaraq onu özünü söndürməyə imkan verməyiblər. Bunun ardınca qız balta gətirərək Ələhədin başını kəsmək istəyib, bunun da izləri qalıb. Məlumata görə Eyvazov Natiq Məmmədovun qızını sevirmiş. Məmmədovun rayon ərazisində sahibkarlıqla məşğul olduğu deyilir. Faktla bağlı hüquq mühafizə orqanlarına müraciət edilib, araşdırma aparılır. Belə, bugünlük isə çatdıracaqlarımız bunlar idi. Sabah eyni saatda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.